Təqribi sayı 50 milyon nəfər olan dünya azərbaycanlıların 10 milyondan çoxu hazırda mühacirətdə yaşayır. Videoya keçməzdən əvvəl sizdən xahişim 5 saniyənizi ayırıb kanala abunə olun. Təşəkkürlər. İndi keçək videoya. Dünyanın 5 qitəsində məskunlaşan soydaşlarımızın siyasi, iqtisadi və sosial mədəni fəaliyyəti, yaşadıqları ölkələr, oradakı şərait, mənəvi dəyərləri kimi müxtəlifdir. 20-ci əsrin əvvəllərinə qədər qonşu Rusiyaya köçən azərbaycanlılar, Tatar, Türkiyədə məskunlaşanlar isə Azərbaycan türkü kimi tanınır və qeydə alınırdı. Problemlərə və çətinliklərə baxmayaraq, azərbaycanlılar hər zaman öz milli mənsubiyyətini, adət-ənənələrini, mənəvi əxlaqi dəyərlərini qayğı ilə qoruyub saxlamış, tarixi vətənlə əlaqələrini itirməmişlər. Bugün dünyanın müxtəlif ölkələrində diasporumuzun mövcudluğu da məhz bu amillə bağlıdır. Azərbaycanlılar Amerika qitəsinin şimal, mərkəzi və cənub hissəsində daha çox məskunlaşıb. Onların sayı Amerikada 1 milyona, Argentinada 12 minə, Braziliyada 75 minə, Kanadada 170 minə, Meksikada isə 27 minə çatır. Amerika qitəsində məskunlaşan azərbaycanlıların əksəriyyəti İrandan miqrasiya etmiş soydaşlarımızdır. Azərbaycan diasporunun yayılma coğrafiyası və say tərkibinə görə geniş olduğu ikinci qitə Avropadır. Son zamanların statik göstəricilərinə əsaslanan Avropa azərbaycanlıların sayı Türkiyədə və Rusiyada milyonlarla, Ukraynada və Belarusda, Almaniyada, Böyük Britaniyada yüz minlərlə, Norveçdə, Danimarkada, İsveçdə, Macaristanda, Fransada, İtaliyada 10 minlərlə, Polşada, İspaniyada, Avusturiyada, Albaniyada, Finlandiya, Portugaliyada 10 minlən çox göstərilir. Digər qərb ölkələrində məskunlaşmış azərbaycanlıların sayı müvafiq olaraq hər bir ölkədə 2-10 min nəfər arasındadır. Azərbaycan diasporunun 3-cü böyük hissəsi isə Asiya qitəsində məskunlaşmışlar. Hindistan, Əfqanistan, Pakistan və Orta Asiya Respublikalarında yüz minlərlə, İndoneziya, Çin, Birləşmiş Ərəb Əmirliyində, Oman, Səudi Ərəbistanın və Suriyada 10 minlərlə, İraqda isə təqribən 1 milyona çatır. Afrika qitəsində məskunlaşmış azərbaycanlıların sayı Misir və Əlcəzairdə yüz minlərlə, Sudanda 17 min nəfərdir. Avustraliya qitəsində isə təxminən 10 minə yaxın azərbaycanlının yaşadığı barədə məlumatlar var. Dünyada azərbaycanlıların sayı 50 milyon qeyd alınır. Amma bəzi mənbələr təkcə İranda yaşayan azərbaycanlıların sayı 50 milyonu keçdiyini qeyd edir. Bu haqda rəsmi məlumat yoxdur. Əgər bu məlumat doğrudursa, ümumilikdə azərbaycanlıların sayı 70 milyonu keçir. Videonu bura qədər izlədiyiniz isə sizə təşəkkürlərimi bildirirəm. Kanala abunə olaraq bizə dəstək ola bilərsiniz.